Lütfü Hanım. Devletimiz ev verir, tebaat verir. Hacan, buyurun, eşlik sizi. Diyersen bir balaca yanlışlık olup, insanlar düzgün anlamıyorlar sizin çıkışınızı. Evvela size Elgiz Bellim teşekkür ediyorum. Sizin komandanıza, sizin o vicdanlı, insaflı ve beni bu yaşımda yada salan kanalınıza, AFP kanalına çok sağ olun. Çok büyük derin minnettarlığımı bildiririm. Çok çok teşekkür ederim. Yaşımın bu vakti beni yada saldınız. Ve siz özünüz istediniz ki, özünüz emir verdiniz ki, benim evime gelsinler. Ben. Ve geldiler. Ve ben kabul ettim seve seve. Ben. Ha, orada bir balaca olup düzgün anlaşılmazlık olupdu. Benim o... cümlem neden ibaret? Evvel hamınızı selamlayıram. Ben. O güzel müğendileri, bütün güzel tiyatrımızın bir numaralı aktrisasını. Bəli, bəli. Hacan. Gözəl şəxsiyyət xanımımız, Şəfiqə xanımı. Sağ olun. O kömək, müavininiz olan gözəl qızınızı, sizin siz başda olmaqla gözəl müğənninizi, İzzət bəyi. Bəli. Mən onu tanıyıram çox da. Çox gözəl bir oğlumdur. Lətfə xanım, bax mən sizə sual verim, bax bu sualıma cavab verin. Lətfə xanım bugün necə dolanır? Necə dolanırsınız? Normal, həmişə yaşadığım həyatı yaşayıram. Ancaq mən, siz bizim evə adam yoldaşları göndərdiniz. Verilişin sonuna yaxın olaraq mən Süphanə xanıma dedim. Xayiş eləyirəm, mənim sözümü eşidən Elgiz bəy. Bəli. Mən dedim ki, Süphanə xanım, mənim bir xayişim var sizdən. Bəli. Cümlə və cümlə sizə çatdırıram bu sözü və yoldaşlara çatdırıram bu sözü. Dedim, mənim sizə bir xayişim var. Məni öz maşınınızla banka aparın. Banka aparasınız. Yaxşı. Bizim milli bankdan biz pul alırıq. Kartla almırıq biz pulu. Ha. Biz pulu kartla almırıq. Bəli. Biz gərək gedirik ora, qol çəkirik. Pulumuzu alırıq. Ay, sağ olun. Ben İnşallah. Ben hayır edirəm. Başla, başla, başla. Lətfə xanım, qurban olum sizə. Bu məsələni biz həll edəcəyik, götürəcək, aparacaqsınız inşallah banka. Oradan pulunuzu götürəcəksiniz, can sağlığına xərcləyəcəksiniz. Allah sizi qorusun, Allah sizi var eləsin mənim əziz dostum.